Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində yeni tikili binada satışa çıxmış ümumi sahəsi 73 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə mənzil təqdim edirik. Giriş qapısı, dəhliz, mətbəx, isti döşəmədi gördüyünüz kimi. Bina yeni tikili 7 mərtəbəli binadır. Yerləşmə mərtəbəsi 3-cü mərtəbədir. Bina yaşayışlı binadır. Suyu, qazı, işığı var. Kanalizasiyası var. Bu sanitar qovşağıdır gördünüz. Kombi xətləri çəkilib, döşəmə laminatdır. Mənzil təmirdən yeni çıxıb və təmirdən sonra yaşayış olmayıb. Burada yerləşir yataq otağı. Qarşısında balkon. Xırdalan şəhəri 7 saylı orta məktəbin yaxınlığında yerləşir. Burada qonaq otağımız, ümumi saha 73 kvadrat. 2 otaqdan 3 otağa düzəlmə mənzildir, nəqd və daxili kreditlə satışa çıxıb. Burada isə uşaq otağı yerləşir, qarşısında da balkonu var. Mətbəx isə burada yığılıb. Giriş isə də mətbəx yığılıb. Mənzilin nəqd qiyməti 1 kvadratı 900 manatdır. 66 min manat təşkil edir. Kredit yolu ilə isə qiymət 73 min manatdır. 1 kvadratı 1000 manatdan hesablanır. Tək şəxsiyyət vəsiqəsi ilə ümumi məbləğ 73 min edir. 50% ilkin ödəniş, yəni məbləğin 73 minin 50%-i tən yarısı ilkin ödəniş, qalan yarısı 50% isə 36 aya bağlamaq şərti ilə əldə edə bilərsiniz. Hazır təmirli giryaşa mənzildir və hər tərəfdən çəkib sizə göstərməyə çalışıram. Bina yaşayışlıdır. Yerləşmə mərtəbəsi 3. Bina özü 7 mərtəbəlidir. Xırdalan şəhəri 7 saylı məktəbin yaxınlığında yerləşir. 2 balkonu var. Qazı var. Əsas olan hər bir şey var. Ətraflı məlumat almaq istəsəz, elanın altında bizim əlaqə telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.